İcazə verin, indi də ağır yerişdi. Ağır danışıqlı. Yerişi də yavaş, söhbət də yavaş. Bütün işləri belə ahəstə-ahəstə olan kəndimizin cinə sarpasını söz verir. Bax, indi siz onun Üstanı bayramıdır. Bu bayram münasibətindən şagirdimi, başımızı ucaldan el oğlumuzu təbrik edirəm. Ona sağlam ömür, sağlam ruh, yaradıcılıq arzuluyuram inşallah. Xoşbəxtlikdən Kəpənəkdə qələm tutanların hamısı mənim şagirdlərimdir. Hamısı. Və mənə kimsə kitab göndərir, inanın ki, o kitabı mən dönə-dönə oxuyuram. Yəni, süzgəcdən keçirirəm. Əlimdə də bir qırmızı karandaş, arada bir kitabın özündə işarə qoyuram. Ömür gün yoldaşım da deyir, hə, hökumətin səni qədər ağır yoxdur. Elə bilir ki, şiirləri hökumət yazır. Daha demir ki, şair yazır. Şagirdlərimin cərgəsində mənə şiir ithaf eləyən demək olar ki, yoxdur. Paşa Talqırdan başqa, paşamdan başqa. Mən də bir dəfə ona cavab yazmışdım. Haf ki, yaddaşımdan silinib, bir bəndi qalıb. Deyir ki, Araz səndən dürr istəsə, sal gözdən. Yayınmasın bərə gözdən, sal gözdən. Tamah adlı bir mələyi sal gözdən, dönəndə iblisə qorxuda sən. Bəli, indi tamah dünyasıdır, mənim əzizimdir. Bu dünyada saf yaşamaq, duru yaşamaq çox əngəlli bir işdir. Şagirdim də yazır, Turan yolu haqqın yolu. Bu haqqın yolunu getmək özü çox çətin olur. Gərək daxilinə güvənəsən, içinə güvənəsən. Bu kitabı mən tələm-tələsik oxudum. 3 gündür, 4 gündür məndədir. Tələm-tələsik oxudum. Şiirlərin birində bir misra mənə rast gəldi. İnsan axtarıram adam üçün. Bu misra hardan gəlibdir? Mövlanadan, Həzrəti Mövlanadan. Onda xırda bir hədis var. Hədisin ahırı belə tamamlanır ki, insan axtarıram adam üçün. Mən də tələm-tələsik bir 3-4 bəndlik şiir yazdım. Amma siyasi şiir olduğuna görə burada oxumuram. Mən oxuram, məni damlayalar. Yox, adlamat getdi, 37-ci ildə öydü. Bir bəndini deyil, yadımda qalan bir bəndini deyil.
Hayır, gün bir şey olmuyor ama sabah söz vermedim. Ama değil. Bugün deyirsiniz ama sabah sözümün arkasında durmayacaksın, ben bilirim. Buyur ayrı, buyur. Mənə haqdan gələ nur dolu bir can. Bax, budur əzəmət, qürur, ehtişam. Parlaq güneş altda, borcumda bir şam. İnsan axtarıram, qalanı siyasətdir, qarışmıram buraya. Değil, buyur. Yazında yardımcı varsa buyurun. Vallahi siyasətdir. Neydi müəllim? İndi Sizin her bir çağrınız. adam Karam Cebir'dik. Buyurun. Karam Cebir'dik. Göçme tanıdık. Buyurun, buyurun. burası da deyim ki, mənim kitabım da çap olunmuyor, arxiv olmuş. Söz verənlər var. Biri İbrahim Xəlil mənimdir burada. Onun bir neçə kitabı var məndə. Vallahi belə unutmuşam. Bir misrasını deyim. Keçmədim. Keçə bilmədim. Sınız körpü sınar deyə. Mən də əladə eləmişəm. Atam məni tənbih eylər, anam məni qınar deyə. Ay canım ciyərim, bəs borçlarımızı kimə tapşır? Özümüz sahip çıxmalıyıq. Özümüz. Deyir ki, özümdən güclüylə bostanımı əkim. Qayğısına qalım, yükünü çəkim. Nə alim qaydır, nə də ki həkim. Oğlu qızı quralanmış borçalı. Oğlu qızı quralanmış borçalı. Oğullar yad ellərə daşlandı. Varlığını torpa vurdu, daşlandı. Neşə yerdən, neşə səmtdən daşlandı. Neşə yerdən yaralanmış bu uşaq. Bağman Abbas nə xırdadır, nə zəlil. Varlığına min sübut var, min dəlil. Nənəm, babam uyuduğu Hac Xəlil pirə dönmüş, çıralanmış borçalı. Pirə dönmüş, çıralanmış borçalı. Vaxtınız olsaydı. Senin çok var. Abbas müəllim dedim yiyeceğine içinde onun reglamenti yoktu. Buyur. Şagirdlərin bilsin çıxarda tutuqdur. Şagirdlərim burada kimdən nə borçlu? Buyur müəllim, buyurun. Eylədir var, eylədir. Sən məni bəslədin, qürurlu, mətin. Üzü ay yaşadım, itməz zəhmətim. Sığamaqla gözüm örtülər şətin, sənə çevrilməsin, gönüm borçalı, gönüm borçalı. Sən köşə bağınla, sən şənə daşı. Silah vur, çəkməsin nəm, şənə daşı.
Yatmasa yerine kemkene daşına, çarpana daşına, dönüm borçalı, dönüm borçalı. Açtık o, açtık. Bahman Abbas, kimliğini derk ile, köküme dön, mangutluğu terk et. Türk'e güven, öz yerini berk ile, arkan borçalıdır, önüm borçalı, önüm borçalı. Bir terimdir de deyirlər, vaxt değerlidir. Vaxtımız çatışırsa, üçüncü borcalığına Buyur. üç bende. Buyur. İlham yol çek deyir ki, Cennet çay bile. Allah bilsin de Rəlam xanın axırıncı görüşüdür. Onca bütün rəyim uşaqdır. Qarqamayla qaç eləyirəm. Düz değil, tamam düz değil. Ben şiirimin yanında yazmışam, ki benim qəbir daşımın üstünde yazarsınız. Bir gün halallaşsam obayla, ellə, qazdır məzarımı külüklə, bellə. Süslə baş daşımı, çiçəklə, güllərinə qurban, anam boşa, anam boşa. Dağımın, daşımın keçsin ağrısı. Gözümde yaşımın keçsin ağrısı. Sığal çek başımın keçsin ağrısı. Ellerime kurban. Anam boşa, anam boşa. Bahman Abbas bir fügara uzandı. Öz bəxtini, tarihini yazan, miskinlikdə dədə ömrü qazandı, ellərinə qurban, anam boşadı, anam boşadı. Tamam, hadi.